Şimdi ana. O bütün dünyanın gəm qüssəsinə geniş qəlbində yer verib. Düldülə oxşar atı, belində zülfqar mislində qılıncı var. Az gülür, əndazəsində danışır. Onun gözlərində qəribə bir mənzərə var. Yalnız namaz qılanda göz yaşı görünür. Əlinin yol yoldaşıdır İbrahim. Sənin atandır. Mənim həyat yoldaşım. Adı Malik Əşdər. Nə vaxt soruşdumsa təzə cavab eşitmədim. Kaş onun adı Dərya olaydı. Gedək İbrahim, dərya tufanlıdır. Qorxma ana. Dəryanın tufanı mənzərəlidir. Gedək İbrahim, gedək, gəl, gedək. Hacı. Ömrüm boyu gözləyirdim. Gözləyirdim məni adımla çağırasan. Deməli eşitdin, evlənəndən bəri gözlədiyin sözü eşitdin. Evdən gəlirsən? Bilirdim evə gəlməyəcəksən, evi bura gətirdim. Otur İbrahim, yorularsan. Yorulmaram. İbrahim yaşında olanda 4 gün gecə gündüz bir qalanın keşiyini çəkmişəm. Nə bir ləhsə oturdum, nə bir ləhsə yatdım. Mən də bacararam. Bilirəm. Məndən heç bir xasiyyət götürməyib. Bütün günü heç 4 kəlmə də danışmır. Öz yaşında olan cavan dostlarının oyunlarını bəyənmir. Hələ də əmsindən, xalasından eşitdiyi lətifələrə gülməyib. Yemək yediyi qabı sındırmasa rahatlaşa bilmir. Dəlidir. Bu dəliliyi Malikdən irsən keçib. Amma narahat olma Hacər. İrsən götürdüyü təhcə bu xasiyyət deyil. Ərəbin ən bərk qaşanatı, bu yarmadanın ən iti qılıncı, mənim oğlum İbrahimə layiqdir. Elə bu? Yox,
Dünyanı təzə görmək istəyən qadınlar və kişilər bilməlidir ki, İmamət günəşinə açılan iki tay pəncərə Əlinin səbir və zəhmətlərindən götürdüyüm həqiqi irsdir. Vəsiyyət eləyirəm, Acər. Vəsiyyət eləyirəm, imamətə ixlaslı itaət eləyin. Əlinin və Fatimənin ətrafında dolanın. Soruşmayın nə vaxt, harda. Niyə sözü bizim əqdimizə yaddır həmişə? Soruşmamış bilirəm. Hacer. Bəli. Bir xəbər bizi Allah evində oturmağa məcbur eləyib. Eşitsən nə qəlbin, nə də gözün inanmaz. Eşitdim. Eşitmisən? Hə. Gəlib sənimlə həmrah olmağa yalnız Hacerin qüdrəti çatar Malik. İftihar eləyirəm. Allah Rəsulun əzizinin ən yaxın dostu olan bir adamla yol yoldaşı olduğuma görə qəlbən sevinirəm. Təvazukarlıqdır bu, Hacer. Küçədə bazarda cəmaatın əlidən eşitdiyi bir hədisi söyləsəm narahat olmazsan? Narahat olaram? Mən əlinin sözlərinin təşnəsiyəm daim. Danış, Acər. Yüngülləşərəm. Malik mənim üçün, Əli Peyğəmbər üçün kimdirsə, odur. Malik kim olub və nə eləyib ki, yaşasın? İndi varam, yaşayıram. Əli üçün nə eləyə bilərəm? Bu yaxınlarda Misirə gedirəm. Ölüm müsafiriyəm. Mənlə səfərə gedərsən. Ata, niyə ölüm? Sərkərdələrin həyatında ilk söz ölümdür. İstəyirəm bir at və bir qılıncla öz fitnələriylə dünyanı qorxudub aldadan minlərlə şeytanı cilovlamaq üçün döyüşə gedim. Gəlib qəm-kədərimə şərik oldunuz. Sirrimi məhrəmlərimə açıb dedim. İradəli olun, əsl maliki sizə göstərim. Mən bu gecə əlinin gözünün yaşının bir damcısı idim. Ey Malik, Misrin valisi gərək öz nəfsini ələ alsın və həmişə nəfsini şükür qılıncı ilə məğlub eləsin. Çünki nəfs ifritəsi sönməyən atəşdir. Ey Malik, səni elə bir şəhərə göndərirəm ki, səndən qabaq orada zülümkar, qəddar hakimlər iş başında olub. Özündən qabaqçı valiləri necə işlədiyini yaxşı bilirsən. Cəmal sən əvvəlki hakimlər kimi baxacaq. Elə buna görə də öz fəaliyyətində, cəmaatla rəftarında mehriban ol, səmimi ol. Məbada cəmaata qarşı yırtıcı canavar olasan, azuqələrini qənimət biləsən.
Çünkü adamlar iki əqidədədilər. Bir hissəsi din qardaşlarındı, qalan isə ancaq yaranışda bərabərdi. Malik, məbada baxşiş verməkdən çəkinəsən, cəzalandırmağa üstünlük verəsən. Malik, rəiyyət arasında o adamı özünə düşmən bil ki, yalnız cəmaatın evlərini açıb göstərməyə çalışır. Çünki cəmaatın evlərini və pis cəhətlərini fahiş eləməmək hamıdan çox layiqli hakimin vəzifəsidir. Bacardığın qədər evləri gizli saxla ki, Allah-Taala da sənin evlərini fahiş eləməsin.